Şuşalı tar müəllimi Rauf Həsənov deyir ki, inanır ki, onun doğma şəhərinin gözəlliyinə tamaşa etmək üçün dünyanın hər yerindən gələcəklər. Deyir ki, hələ Sovet dövründə yay girən kimi Şuşaya turistlər axışardı. Şuşanın əhaləsi, məsələn, tutaq ki, 7-8 şəhər, mən şəhər ətrafında danışıram. Əgər 7-8 min idisə, o vaxt yay ayında turizm əsasında Şuşanın əhaləsi 1-2 dəfə artırdı. Hətta deməli, orada pekarın deyilsə, körək pişirilən yer. Həmin körək pişirilən yerdə körək cəmaata çatırmadılar. Məsələn, Xan kəndi şəhərindən ora əlavə körək gətirirdilər ki, gələn insanların körək təminatını ödəsinlər. Rauf Həsənov deyir ki, Şuşaya Azərbaycanın hər yerindən, Sovetlər Birliyinin ucqarlarından, paytaxt Moskvadan da turistlər gəlirdi. Deyir, sanatoriyalarda yer çatmırdı. Cəmaat evini turistlərə kirayə verib gəlir əldə edərdi. Şuşada təbii bulaqlar, təbii gözəllər həddindən artıq çox yüksək səviyyədir. Orada tuş su var idi. Həmin tuş su bizim Şuşanın Şırlan kəndində yerləşirdi. O Şırlan sözündə mənası şəlalə deməkdir. Orada bir dənə şəlalə vardı. Allah günü qismət eləsin, belə ki, şəkilçilər orada aparasınız, millətimiz, xalqımız bunu görsün. Həmin şəlalə təsəvvür edin ki, demək olar ki, bir 3 dənə 9 mərtəbə hündürlüyündə axırdı. Mən onun ətrafında olmuşam, yaşamışıq, biz oraları görmüşük. Çay sürmə vətən, nə də yaxşıdır. Adı gəlcək ölüm, dastana döndü, dastana döndü. Azərbaycan ordusu Şuşa şəhərini bu il noyabrın 8-də 28 illik işğaldan azad edib. Eşq olsun Azərbaycan xalqına, Qarabağ Azərbaycandır. Əziz Şuşa, sən azadsan. Dövlət Turizm Agentliyinin media sektorunun rəhbəri Kənan Quluzadə deyir ki, hökumət bu qədim tarixi mədəniyyət abidələri, gözəl təbiəti olan ərazidə turizmin dirçəldilməsi üçün artıq işlərə başlayıb. Yerli və xarici turistlər üçün Şuşada görməli 10 yer tipli sosial çarx üzərində iş gedir. Kənan Quluzadə deyir ki, burada turizm fəaliyyətinə başlamaq üçün əvvəlcə şəhərdə bərpa işləri aparılmalıdır. İsti su, məsəl üçün, misal, turş suunu misal gətirirlər və s. Yəni ki, orada bizim karifeylərin, muzeyləri var ki, məsəl üçün, o cəlb edirdi. Ya, o potensial, demirəm ki, itirilib, amma çoxsu dağılıb. Yəni ki, 30 il bundan öncə olan, əlbəttə ki, Şuşa idi, Kəlbəcər idi, ümumən orada bir çox regionlar idi ki, elə Azərbaycanın öz əhalisini cəlb edirdi və bir çox ailələr gedib orada istirahat edirlər və SSR-i maşlarında da, SSR-i çərçivəsində də həmən yerlər cəlb edirdilər. Amma bu keçmiş bir tarixdir, bu dağılıb, üstünə 30 il keçib, yeni məhsullar yaradılacaq. Əlbəttə ki, onları nəzərə alaraq, irsi nəzərə alaraq və uyğunlaşdıraraq, adaptasiya edərək və s. Amma yenə də perspektiv fərqli olacaq, əlbəttə ki. Kənan Quluzadə deyir ki, ilkin məlumata görə ümumilikdə işğaldan azad olunmuş ərazilərdə 900-ə yaxın mədəni tarixi abidə dağıdılıb. Hökumət bunların hər birini yerində durumunu öyrənəcək, bərpasına başlayacaq. Əlbəttə ki, təhlükəsizlik məsələləri həll ediləndən sonra, həll edildikcə, mərhələ-mərhələ həmin yerlərə turlar təşkil ediləcək. Yəni ki, biz artıq bələdçiləri hazırlamağa başlamışıq. Bu, məsəl üçün, yaradılan şərait və verilən qərarlardan asılı olacaq. Əlbəttə ki, emosional indi elə durum elədir ki, hər birimiz istəyirik ki, nə qədər tez olsa, bir o qədər gedək o yerləri görək. Amma bu, kompleks sistemli yanaşma olmalıdır ki, hər bir məsələ həll edilsin ki, mütləq və mütləq təhlükəsizlik məsələsi də ki, onun başında duran bir məsələdir. İqtisadi təhlilçi Toğrul Maşallı deyir ki, əgər hökumət kiçik və orta sahibkarlığa şərait yaratsa, elə gələn ildən Şuşada turizm işə salına bilər və bu şəhər Qarabağ bölgəsinin turist mərkəzinə çevrilə bilər. Onun sözlərinə görə, burada yay turizmindən başqa tarixi, arxeoloji, ekstremal və s. turizm növləri də inkişaf etdirilə bilər. Toğrul Maşallı onu da deyir ki, həm Şuşada, həm də azad olunmuş başqa şəhərlərdə müharibə dağıntılarının bir hissəsini olduğu kimi saxlamaq mümkün olsa, bu da turistlər üçün cəlb edici ola bilər. Şəki və Qəbələ nə qədər qazanırsa, Şuşa da elə ki, o Şuşa və Ağdam elə o səviyyədə olacaq. Təxmin edə bilərəm ki, illik
Normal əgər hər şey fəaliyyət göstərsə, meymanxanalar, sistemi və s. yollar yaradılsa, məsəl üçün, indi ən böyük problemlərindən biri məhz Şuşaya gedən yoldur. O ən az arası bir 15-20 milyon illik dövriyə gətirə bilər. Yəni, böyük meymanxanalar olmadan və ya sadəcə sıravi yox, yəni ki, Şəki və digər kimi fəaliyyət göstərsə, ən azı bu 15-20 milyon manat civarında dövriyə ola bilər. Toğrul Maşallı deyir ki, Şuşanın potensialı imkan verir ki, bütün ölkə üzrə daxili turizmdən gələn gəlirin ən azı 10-15% qədər gəlir əldə etsin. Şuşalı tar müəllimi Rauf Həsənov deyir ki, özünün də, əzizlərinin də yenidən 29 yaşındaykən tərk etdiyi Şuşaya dönə biləcəyi, doğma şəhərin qonaq qaralı, çal çağırlı, musiqili günlərinin başlayacağı günü gözləyir.